bəzi insanlarımız, yəni dəyişiklik istəyirəm, ancaq qoy başqaları irəlidə geçsin deyə bilərlər. Ancaq açıq deyək ki, hər kəs əlini bu işin altına qoymasa olmayacaq. Olmayacaq, mənim əzizlərim. Bu mübarizə qurban tələb edir. Bu mübarizə fədakarlıq tələb edir. Mən səmimi olaraq bunu sizə deyəcəm. Nə qədər məhrumiyyətlər yaşadığımız göz önündədir. Siz görürsünüz ki, cəhbəçilər nə qədər məhrumiyyət yaşayır. Milli Şura üzvləri nə qədər məhrumiyyət yaşayır. Özüm haqqında danışmaq istəmirəm, mənim yaşadığım ilə. Sən son bir həftədə, iki həftədə mənimlə bağlı məhkəmə qərarlarından məlumatınız var və özüm, təkcə özüm yox, 15 yaşlı övladım belə mənimlə, mənə görə, mənim siyasi fəaliyyətimə görə, mənim mübarizəmə görə, mənim hakimiyyəti yox, xalqı seçdiyimə görə hansı məhrumiyyətlər yaşayır, onu da bilirsiniz, onu da görmüşsünüz. Mən sadəcə bir şey deyəcəm. Biz Milli Şuranın sonuncu, koordinasiya mərkəzinin sonuncu toplantısında bilirsiniz mi, nəyə müzakirə edirdik. O zaman hələ bizdə 8 oktyabr piketinə razılıq verilməmişdi və açığı düşünürdük ki, bu razılıq vermə ehtimalı da çox aşağıdır və biz onu müzakirə edirdik ki, bu piketdə mütləq həbslər olacaq. Mütləq həbslər olacaq. Bizim həmin İclasda müzakirə etdiyimiz məqam bundan ibarət idi ki, bizlərdən kimləri həbs etsələr, başqaları həmin o həbs olunanların yerinə hansı işləri görməlidir? Biz həbs olunacağımız təqdirdə, bir hissəmizin həbs olunacağı təqdirdə ağırlıq mərkəzinin kimin üzərinə düşməsini planlayırdıq. Onları müzakirə edirdik. Və doğrudan da Bakı Şəhər İcra Hakimiyyəti bizim piketə razılıq verməsəydi, biz mütləq o piketi keçirəcəkdik və bilirəm ki, mütləq o qarşı durma olacaqdır. Mütləq, deməli, biz Konstitusiyanın bərpası istiqamətində, sərbəst toplaşma azadlığın bərpası istiqamətində israrımızı ortaya qoyacaqdıq və polislə qarşı durmada çox sayılı həbslər olacaqdır. Biz o həbsləri gözə alaraq o qərarımızı vermişdik və son toplantımız məhz o həbslərdən sonra həbs olunmayan insanların davranışları ilə bağlı idi ki, kimi götürsələr əvəzində kim neyəcək, kimi götürsələr koordinasiya işi kimin üzərinə düşəcək, kimi götürsələr onun işi kimin üzərinə düşəcək, biz onu planlayırdıq. Çünki biz şüurlu şəkildə anlayırıq ki, bu qurbanlar verilmədən ölkənin önü açılmayacaq. Həmin toplantıda Əli bəy bildirdi ki, xalq cəbhəsindən yüzlərlə könüllü var. Bilirsiniz mi, bu piketə yox həbs olunmağa könüllü insan, yüzlərlə könüllü ayağını bir başmağa diriyib tələb edir ki, biz piketə çıxmalıyıq və biz həbs olunmağa belə hazırıq. Biz nəyə görə buna gedirik? Bizim heç birimiz mazakist deyilik. Heç birimiz həbs olunmaqdan zövq alan insanlar deyilik, əzabdan, əziyyətdən, məhrumiyyətlərdən zövq alan insanlar deyilik və əksəriyyətimiz də Milli Şuranın rəhbərində təmsil olan insanlar çox parlaq həyat yolu keçmiş, kifayət qədər yaxşı rifahı olan vaxtıyla, yaxşı həyat yaşamış, yüksək vəzifələrdə çalışmış insanlarıq. Biz nə üçün könüllü olaraq buna gedirik, nə üçün özümüzü qurban verməyə hazırıq? Çünki anlayırıq ki, bu qurbanlarsız mümkün olmayacaq. Bu qurbanlarsız o tıxac açılmayacaq. Ölkənin inkişafının qarşısında olan tıxac, ölkənin demokratiyanın inkişafı qarşısında olan tıxac açılmayacaq. Və şüurlu şəkildə onu deyirik ki, əgər qurban lazımdırsa, biz Milli Şuran rəhbərliyi olaraq, biz Xalq Cəbhəsi Partiyası olaraq biz o qurbanları verib irəlidə getməyə, həbs olunmağa, o zərbənin ən ağırını üzərimizə almağa hazırıq. Ancaq mənim əzizlərim, əziz bacılar, qardaşlar, əziz atalar, analar, təkcə bizim qurbanlarımızla heç nə dəyişmir. Biz həbs oluna bilərik, necə ki, onlarla Azərbaycan Xalq Cəbhəsinin Milli Şuranı bugünə qədər siyasi məhbus olub. Ancaq vəziyyəti dəyişən qüvvə sizsiniz. Sizin dəstəyiniz olmasa, sizin iştirakınız olmasa, sizin qətiyyətiniz olmasa, sizin meydanlardakı əzminiz olmasa, sizin izdihamınız və coşğunuz olmasa, bu ölkədə vəziyyət dəyişməyəcək. Biz irəlidə gedirik, o ildırım ötürücü funksiyasını oynayırıq, o zərbənin ağırlığını üzərinə çəkirik. Amma bizim arxamızda siz olmalısınız ki, biz daha güvənli olaq, biz daha əmin olaq, biz daha inanlı olaq. Ona görə də mənim əzizlərim, mən hər birinizə müraciət etmək istəyirəm. Hər biriniz əlinizi daşın altına qoymasanız bu ölkə xilas olmayacaq, bu ölkə dəyişməyəcək. Heç sizin həbs olunmaq təhlükənizdə yoxdur, heç sizin
məhrumiyyətlər, digər məhrumiyyətlər yaşamaq təhlükənizdə yoxdur. Bu təhlükə bir qayda olaraq prosesin, bu siyasi mübarizənin rəhbərlərinə qarşı yönəldilir. Cəbhənin rəhbərliyinə, Milli Şuran rəhbərliyinə, cəbhənin sıravi üzvlərinə, fədakar gənclərə, təşkilatçılara qarşı yönəlir. Amma sizin hər biriniz iştirakı, hər birinizin iştirakı olmalıdır ki, bu prosesin nəticəsi olsun. Baxın, illər uzunu müxalifət qurbanlar verib. İllər uzunu müxalifət həbslərə girib. 5 ildən, 6 ildən həbs yaşayan insanlar var. 10 ildən həbs yaşayan insanlar var. Deməli, azadlıqdan məhrum etmə cəzaları insanlar, cəzalar alan insanlar var. Həbs olanlar arasında bizim qadınlarımız olub. Həbs olanlar arasında bizim 20-22 yaşında gənclərimiz olub, övladlarımız olub. Ancaq bu proses ölü nöqtəsindən tərpənməyib. Bu ona görə əriməyib ki, siz bu prosesə kütləvi dəstək verməmsiniz. İndi də biz özümüzü nə qədər fəda etsək də, biz nə qədər o həbsi gözümüzü alıb irəli getsək belə, sizin fədakarlığınız olmasa biz heç nəyə nail ola bilməyəcəyik. Ona görə də mən hər bir kəsin vicdanına səslənirəm. Hər bir kəsin qəlbinin dərinliklərində yatan o ədalət hissinə səslənirəm və hər birimizin, hər bir Azərbaycan vətəndaşının milli qeyrətinə səslənirəm. Heç olmasa Ermənistana baxaq, heç olmasa Gürcüstana baxaq. Qarabağda, Xankəndində meydan oxuyan Paşinyana baxaq. Azərbaycanlıların, biz və Azərbaycanlıların ləyaqətini tapdalayan Ermənistanın baş nazirinin davranışlarına baxaq və bizim içimizdə nələrsə oyanmalıdır. Bundan sonra bizim içimizdə nələrsə titrəməlidir, nələrsə oyanmalıdır və biz Milli Şuranın mübarizəsinə, Azərbaycan müxalifətinin mübarizəsinə səs verməliyik, ona dayaq olmalıyıq, ona qoşulmalıyıq.